Məmmədli və Tofiq Topbuş Hacıyev. Siz mən bilən uşaqlıqdan dostsunuz. Yox, uşaqlıqdan yox. Biz hər ikimiz İncəsənət Universitetinin məzunlarıyıq. Aydındır. Manana, sizin fikriniz maraqlıdır bizim üçün, bu döyüş üçün, bu çıxış üçün. Buyurun. Çox sağ ol. Emin və Tofiq. Minnətdaram sizə ki, dostluğu göstərdiniz siz bizə. Çox sağ ol, Tofiq. O qədər manera ilə, keyfiyyətlə oxuyurdun ki, bu mahnı sənin üçün çox yaraşır, sənin səs bu mahnıda. Emin, sən nələr elədin? Sən başqa cür hiss eləyirsən bu mahnını, başqa cür ifa eləyirsən və bəlkə də çox çətindir, əlbəttə. Və bu janrda bu cür oxumaq mən ilk dəfə eşitdim. Və çox sağ ol sənə deyirəm ki, bu eksperiment idi, yoxsa nə, çox bəyəndim, ürəkdən sənə deyirəm. Mən bilmirəm, indi pis çıxsam, yaxşı çıxsam, faiq, amma Emini dəstək eləyirəm, Emini görürəm. Təşəkkürlər, çox sağ olun. Mübariz müəllim, sizə müraciət eləyirəm, sizin fikriniz maraqlıdır bizim üçün. Bu mahnı, mələ gəl ki, Tofiqə daha yaxındır, yəni artıq fikir söylənildi. Ancaq ki, bəli, Emin'in də öz oxu tərzi var, klasik estrada istiqamətidir. Məsə, hər ikisi də yaxşı çıxış elədilər. Amma bir nəfəri siz seçməlisiniz, yəni ədmi çəkməlisiniz. Emin'i mənlə. Emin. Təşəkkürlər. Düzalə xanım, sizin fikriniz. Emin, Tofiq, sizi çox təbrik eləyirəm. Çox fərqlisiniz. Əsl döyüş nümayiş elədiniz. Emin, o qədər mədəniyyət var ki, sənin içində, oxumağında, duruşunda, çox gözəl mənada klassiksən. O qədər ehtiyac var səhnədə belə ifaçılara. Tofiq tam fərqli, çox emosional, ritmik baxımdan fərqli, hiss etməsi fərqli, tərzi fərqli. Emin gözəl bir oxuma tərzi sərgilədi. Sadəcə bir məqamı qeyd etmək istəyirəm ki, lirik oxudun. Aşırı, mən elə gəl ki, balaca bir artıq bir dozası var idi. Tofiq tam janrı anlayaraq oxuyurdu, tərzi anlayaraq oxuyurdu. Son kimdə dayanardım mən? Tofiqdəm. Tofiq. Emin, Emin, Tofiq. Və indi bizə bu komandanın müəllimi... Mən biraz mətbəxtdən danışmaq istəyirəm. Bu mahnını təklif eləyəndə hər ikisi təəccübləndi. Heç birisi özünü bu mahnında görmürdü, açıq söyləyim.
Tofiq bizə sözün yaxşı mənasında bu mahnının içində qərb sayağı ifa göstərdi. Emin, bunu da qeyd etmək lazımdır ki, onun şəxsi təşəbbüsüdür və mən buna görə onu alqışlayıram. Bizim daha çox klassik estradamıza, milli estradamıza yaxın tərzdə ifa etdi və gördüyünüz kimi tərtəmiz, saf, gözəl boğazlar etdi. Döyüşün də əsas məğzi odur ki, biz hər iki iştirakçını müxtəlif tərəflərdən göstərək. Kim nəyi daha çox yaxşı bacarır? Mən bu müsabiqə çərçivəsində davamı Tofiq Topbuş Hacıyev ilə görürəm. Tofiq Topbuş Hacıyev. Siz bu mübarizəni davam etdirirsiniz. Faiq Ağayevin komandasında. Buyurun. Çox sağ olun. Mən sui istifadə edirəm, üzr istəyirəm, Tural, imkanımdan və dəyərli ustad əmkarlarıma çox böyük bir rica ilə müraciət edirəm. İmkan verməyin ki, belə istedadlı, əsl Azərbaycan estradasını düzgün ifa eləyən iştirakçı bu proyekti tərk etsin. İmkan verməyin buna. 10 saniyə vaxtımız olacaq. Bu mənim sizə müraciətim. Faiq, siz yerinizə əyləşəndən dərhal sonra həmən bu 10 saniyə vaxt başlayacaq və digər münsiflər Emini burada ya saxlaya bilərlər, ya da ki, biz Eminlə bugün burada sağollaşırıq. Vaxt getdi. Vaxt bitdi. Vaxt bitdi və heç bir münsif düymə sıxmadı. Biz indi Eminlə sağollaşırıq. Təəssüflər olsun, Emin, Səs Azərbaycanı siz tərk edirsiniz. Sizə uğurlar. Sən çox yaxşı oxuyursun. Əmin ol, çox yaxşı oxuyursun. Və bu mahnında mənim istədiyimlə də yaxşı elədi. Qaydadır.